Allahumma salli ala Muhammedin ve ali Muhammed. Euzu billahi mineşşeytanirracim. Bismillahirrahmanirrahim. La havle ve la kuvvete illa billah el-aliyyil azim. Nahmeduhu ve nesta'inuhu ve nestağfiruhu ve neşkuruhu. Ve netevessalu aleyhi ve netevekkel aleyhi. Ve nusalli ve nusallimu ala khayratihi fi halqihi. حافظ سره ومبلغ رسالاته سيدنا ونبينا أبي القاسم المصطفى محمد اللهم صل على محمد وعلى محمد وعلى آله الطيبين الطاهرين المنتجبين سيما بقية الله في الأرض أما بعد قال الله حكيم في كتابه الكريم إن الذين جاءوا بالإفك عصبة منكم. Hoş gördük hər birinizi. Cümə gününüz mübarək olsun inşallah. Allah Teala bu günə xatir, bu aya xatir inşallah bütün günahlarımızı əff eləsin və gələcək günlərimizi xeyrə mübəddəl eləsin inşallah. Allah Teala Nur surəsində 10 aya var ki, bu 10 ayədə ifk haqqında, ifk yəni töhmət, kiməsə böhtan atmaq, kiməsə töhmət vermək, bu haqda söhbət edir. Əlbəttə bu ayədə, bu 10 ayədə Nur surəsində Allah Teala ilk öncə Peyğəmbər-i Əkrəmin ki, zövcələrindən birinə töhmət atmışdı münafiqlər, xanımlarından birinə töhmət atmışdı münafiqlər, bu barədə söhbət açır, söhbət edir. Mən istəmirəm indi bu tarixi hadisəni, bu ayəyə toxunum, o məsələlərə toxunum inşallah, çünki bu barədə bizim siz əzizlərlə söhbətimiz olub. Amma Allah Teala bu ayələrin sonunda 5 nöqtəyə işarə edir. Bu 5 nöqtə istəyirəm, bu 5 nöqtə haqqında söhbət edək və xahiş edirəm ki, indi sayacağımız bu 5 nöqtəni diqqətlə qulaq asasız Nur surəsinin sonlarındadır. Hamımıza, hər birimizə aiddir bu, hər birimizə. Ələl xüsusda ki, bugünkü zamanımızda, bugünkü dövranımızda hər kəsə aiddir bu 5 nöqtə. Allah Teala ki, bu ayələrdə Peyğəmbər Əkrəmi agah eləyir ki, bu töhməti kimlər vurub, bunun töhmət olduğunu ifşa eləyir, yalan olduğunu Allah Teala ifşa eləyir, münafiqləri Peyğəmbər Əkrəmə tanıtdırır ki, kimlər idi bu işi görənlər və nə üçün bu işi görmüşlər, Peyğəmbəri təbrik eləyir, ondan sonra bu 5 nöqtəyə işarə eləyir. Mən o nöqtələr inşallah əgər icazə versiniz saymaq istəyirəm ki, yenə də deyirəm, hər birimizə lazımdır bu nöqtələr. Çünki əksəriyyətimiz bunlara mübtəlayıq, özümüzün də xəbərimiz olmadan, özümüz də bilmədən görürsən ki, mübtəla oluruq bu məsələlərə. Hansılardır? Mən tez-tez sayacağım inşallah vaxtınızı almamaq şərtində. Birinci nöqtədə Allah Teala buyurur ki, insanlara ümumiyyətlə, axı, niyə şayəni eşidən kimi sən bunu qəbul elədin? İndi o yalancı, o münafiq onu dedi, dedi. Sən niyə qəbul elədin? Düzdür, burada ayə Peyğəmbər Əkrəmin töhmət vurulub, böhtan atılıb Peyğəmbər Əkrəmin həyat yoldaşına. Amma bu 5 nöqtə ki, sonradan Allah Teala bunu buyurur, Nur surəsində bunu ümumi buyurur. Bir nəfər üçün, o hadisə üçün yox. Deyir, hər hansı bir şayəni dedilər, bir böhtanı atdılar, bir yalanı dedilər, sən niyə qəbul elədin? Sənin ağlın hardaydı. Bu ağlın hardaydı mənim öz sözümdür. Niyə görə? Gərək insan mümin bu məsələdə çox dəqiq olsun, çox diqqətli olsun. Müminin belə məsələlərdə vəzifəsi, ilk atdığı addım bu olmalıdır ki, belə bir söhbəti eşidəndə, belə bir yalanı, belə bir iftiranı, belə bir böhtanı eşidəndə müminin ilk addımı ona qarşı durma olmalıdır. O insanın sözünü kəsmək olmalıdır. O insanın danışığını kəsmək olmalıdır. Və o yeri tərk eləməlidir. Harada söhbət edirsə. Niyə? Çünki bu sözü gəlib deyən adam iki hal var. Ya doğrudan da olub bir şey düz deyir, həqiqəti deyir, olmuş bir şey deyir, ola bilər də olub, onu gəlir deyir, bu halda o insan qeybət edir. Gəlib onu deyən adam qeybət edir. Düzdürsə qeybətdir. Və bunu da bilməliyik ki, Peyğəmbər Əkrəm buyurur ki, müstəmiul qaybə kəqailəhə, qeybəti eşidən
qeybəti eləyənlə eynidir. Mən eşitdim, mən bir söz demədim, o dedi də, mən demədim ki, amma sən də onunla bərabərsən. Yəni, cəza hər iki uzda var. Niyə eşitdin? Niyə qulaq astın? Eşitdin başqa şeydir, niyə qulaq astın? Sən niyə qulaq astın? O dedi, dedi, sən niyə qulaq asırdın? Niyə mani olmadın? Böyük günahlardandır. Və ikinci məsələ budur ki, əgər düz deyilsə, deməli yalandır. Yalan da nədir? Töhmətdir. Deməli töhmətdir. Töhmət də böyük günahlardandır. Allah Teala Nur surəsinin 12-ci ayəsində buyurur ki, لَوْلَا اِذَا سَمِيْتُمُوهُ ظَنَّ الْمُؤْمِنُونَ وَالْمُؤْمِنَاتِ بِأَنْفُسِهُمْ خَيْرًا وَقَالُوا هَذَا اِفْكُمْ مُبِينَ Sizə gəlib bir şayə deyəndə, Allah Teala buyurur Nur surəsinin 12-ci ayəsində, gəldilər sizə bir şayəni, bir töhməti, bir böhtanı dedilər, yalandan bir hadisəni dedilər, öz ağlı ilə ölçdüm, nəsə bir söz dedi. Onda buyurur ki, siz bu haqda deyiləndə, niyə demədiniz ki, bu bir böhtandır? Sən niyə demədin, niyə qulaq astın? O dedi, dedi, sən niyə qulaq astın, niyə qəbul elədin? Və buyurur ki 14-cü ayədə وَلَوْ لَا اِسْتَمِيْتُمُوهُ قُلْتُمْ مَا يَكُونُ لَنَا اَنْ نَتَكَلَّمْ بِهَذَا سُبْحَانَكَ هَذَا بُحْتَانٌ مُبِينٌ Niyə bu sözü eşidəndə demədin ki, bu sözlər bizə yaraşmaz? Axı biz müminik, biz namaz qılanıq. Niyə demədin ki, bu sözlər bizə yaraşmaz? Bu böyük bir böhtan. Doğrudan da əgər kiminsə haqqında gəlib nəsə deyəndə, kimisə haqqında gəlib bir söz deyəndə, gərək onun qarşısını bayaq da dedim, dərhal almaq lazımdır. Qoymayın danışmağa, onun ağzının üstündən məcazi mənada, əlünün arxası ilə elə möhkəm vırginən ki, məcazi mənada, sözlə elə vırginən ki, bir daha o həmən səhif eləməsin. Sən qulaq asırsan, o birisi qulaq asır, o qulaq asır və helə-helə o da rahat ayağın aldı, yer alır, çox rahat da danışır. Amma Allah Teala buyurur ki, Nur surəsinin 12-ci və 14-cü ayələrində olmaz. Möminin ilk atdığı addım onun ağzının üstündən bu öz sözümdür, tərs əliylə vurmalıdır. Şilləni elə çəkməlidir ki, məcazi şilləni sözlə o bir də helə qələt eləməsin. Qələt, yəni səhv. Bir də o səhv eləməsin. Möminin ilk atdığı budur. Daha nəinki oturub müzakirə obyektində çevirilə hələ ona, bilirsən, biri gəlir, sən bir bəhanə ilə götürür, aparır arasa, ki, güvə söhbət eləməyə, amma gedir, görürsən ki, söhbət döyür, burada başqa-başqa mövzular. Dərhal onun sözünü kəsməlidir. Kəsə bilmirsən, elə bir adamdır ki, elə bir yerdəsən ki, kəsə bilmirsən sözün, dur çıx. Durub çıxa bilmirsən, nə isə axır sən ona etirazı bildirməlisən. Hər bir yolla sən ona etirazı bildirməlisən ki, o bir də o səhv eləməsin, o bir də bu işi görməsin. Yenə deyirəm, iki halı var. Ya o adam düz deyir, düz deyirsə qeybətdir, sən də ona şəriksən. Ya da ki, o adam yalan deyir, o da böhtandır. Hər iki halda səhvdir. Bəs sən niyə oturub bunu qulaq asın? Allah deyir, o dedi, dedi, sən niyə qəbul elədin? Sən niyə dinlədin? Dinləməməliydin. Allah buna yol vermir, Allah icazə vermir ki, bu işləri insan möminlər görsün eləməyə. O şayəni birinci gətirib yayan adamla onu dinləyən adam eynidir. Sənin başqa işin yoxdur. Sənin işin adı kimisə hesablamaqdır. Qazancını hesablamaqdır. Kim nə işi gördü, kim nə iş gördü. Bax gör, Allah sənə nə iş qoyub, nə boynuna haqq qoyub onları elə də. Sən bu günləri nəyisə müdafiə eləmirsən. Kimisə müdafiə eləmirsən, amma ağzını qoymuşsan şeytanın yoluna, başlamışsan şeytan əməllərlə məşğul olmağa, cəmaatı da özümə dəvət edirsən. Mənim əzizlərim, əziz qardaşlar, bunların məsuliyyəti var sabahlarım və bunların cəzası olduqca ağırdır və çox ağırdır bunun cəzası, həm bu dünya üçün, həm də ahirət üçün. Mümkündür, ola bilsin ki, Allah məsləhət üzündən bu dünyada onun cəzasını verməsin. Məsləhəti üzündən, amma ahirətin günü mütləq onun cəzasını verəcək və bu haqqın nasıdır? Olmaz belə eləmək. Ayətullah məzahiri nəql eləyir, ayətullah məzahiri danışır ki, bir günlərin bir nəfər, sıravi adam gəldi ayətullah filankəsin yanına, bir böyük bir alimin mərci təqlidi yanına söhbət eləməyə. Ayətullah Xuyidən danışırdı. İmam Xumeyninin yanına gəlir, Ayətullah Xuyidən söhbət edir, qeybətin eləmir.
demir ki, filan iş gördü, yox, söhbət eləyir, amma adını çəkəndə hörmətsizcəsinə çəkir. Ayətullah Xoyi, məsələn, demir Ayətullah Xoyi, demir Xoyi ağa, deyir Xoyi belə elədi, Xoyi elə elədi, Xoyi filan iş gördü, Xoyi oradan getdi, Xoyi buradan getdi. Ayətullah İmam Xumeyni çox əsəbi halda onun sözünü kəsir, deyir, sən nə haqla o alimin elə-belə boş-boş adını çəksin? Sən kimsən? Alimin adını çəksin. Alimlər hətta bu həddə kimi qoruyublar bir-birlərini. Amma biz çox rahat ağzımıza gələni danışırıq, kimlərinizə haqqında, ünvanında, kimlərinizə haqqına giririk. Flənkəs çıxdı televizorda belə dedi, o flənkəsin adamıdır. Onu da aldı, daha namaz qılmayın. Sən kimsən fətva verirsən axı? Olmaz ki, adi adam mən fətva verə bilmərəm. Biz fətva verə bilmərik, fətvanı verənlər var. Boş-boş danışıqlarını yığışdırmaq lazımdır. İcazə verməzlər ki, kimsə alimə hörmətsizlik eləsin. Amma bu günlərim alimlərin, boş qutarmışıq, adi cəmaatlarla keçmişik alimlərin haqqına girməyə. Alimlərin haqqına giririk, alimlərin cibinə giririk, alimlərin qazancını hesablayırıq, alimlərin nə bilim evində ailəsində namusundan danışırıq. Olmaz axı belə. Nə qədər? Nə qədər ki, biz belə olacaq, elə belə də gedəcək. Bəs deməli, 5 nöqtə buyurulur Qur'an-ı Kerimdə. Niyə eşidəndə qəbul elədim? Bu birinci nöqtə. Nur surəsinin 12 və 14-cü ayları. Özlə, burada qeyd edin ki, yenə bayaq da dedim, şayəni eşidəndə onu gedib danışmasan da belə, heç danışmamsan, getdin, oturdun, qulaq astın. Qulaq astırsan yenə ona bərabərsən. Günahda onun nə şəriksən yenə də, fərq yoxdur. Möhkəm dayanın, mənim əziz qardaşlarım, möhkəm dayanın belə işlərdə və deyin ki, yalandır, olmaz bu sözləri demək. Çünki qulaq asan da, çünki qeybət eləyənlə eyni bərabərdir, şərikdir də, bu bir. İki, fərz eləyək ki, o dediyi sən də qəbul elədin, mən də qəbul elədim. İnandım da, yaxşı, inandım. Bəs dayı başına dönüm, niyə gedib bunu hər yerdə danışdım? Sənə dedi, dedi, inandırdı, inandırdı, getdin ailə öndə danışdın, arvadova dedin, çəpər qonşunda qolumuna dedin, obrisi qonşuya dedin, əmoğluya dedin, biboğluya dedin, nə bilim, xala qızına dedin, hamıya dedin, bəs niyə bunu ifşa elədin, özün qəbul elədin, elədin, bəs buna niyə gedib yaydın? Nur surəsinin 15-ci ayəsində Allah Teala bunu deyir, 2-ci nöqtə buyurur, İv تَلَّقَوْنَهُ بِأَلْسِنَتِكُمْ وَتَقُولُونَ بِأَقْوَاهِكُمْ مَا لَيْسَ لَكُمْ بِهِ عِلْمٍ O şey barəsində ki, sənin xəbərin yoxdur, yəqinin yoxdur ona, dəqiq məlumatın yoxdur onu, elə bir nəfərin eşitməsi ilə. Birinci niyə qəbul elədin, ikinci niyə başladın onu yaymağa? Onu niyə ifşa elədin, onu niyə millətin arasında yaymağa başladın, niyə müzakirəyə çevirdin? Bilmirdin ki, bu işlər Allahın yanında böyük günahdır. Bilmirdin, elmin yox idi buna ki, bu günahdır bu işlər. Allah rəhmət eləsin, mərhum Mirzə Şirazi ağaya. Mirzə Şirazi ağa Nəcəf alimlərindən olub, Nəcəfin böyük alimlərindən olub. Onun zamanında həmən Nəcəfdə bir nəfər buna diqqətlə qulaq asın, çox ibrətamiz bir əhvalat da olmuş şeydir. Onun zamanında bir nəfər Şeyx Cəfər adlı bir nəfər yaşayırdı həmən Nəcəfdə. Və alimlərin etibar elədiyi bir insan idi, alimlərin, adi insanların da yoxdur, alimlərin. Əmanət göndərirdilər onun yana, əmanət alırdılar, adam göndərirdilər. Yəni, çox nüfuzlu bir insan idi bu Şeyx Cəfər. Çox nüfuzlu insan idi. Bir gün bu Şeyx Cəfər indi vaxtı çatır, ömür vəfa eləmir, dünyasını dəyişir. Dünyasını dəyişəndən sonra üstündən bir neçə gün keçir, Nəcəfdən bir nəfər, adi bir nəfər yuxusuna girir Şeyx Cəfər. Görür ki, Şeyx Cəfər bu boyda əzəmətin, bu boyda nüfuzun, bu boyda etibarın sahibi, cəmaatın, alimlərin inanc yeri olan, alimlərin inanc yeri olan bir şəxs əzabdadır, yuxuda görür. Görür, əlləri, qolları oddan düzəlmiş zincirlərdədir. Deyir, Şeyx, bu nədir? Axı, sən bu qədər hörmət, bu qədər izzət, alimlərin, ayətullah filanın sənə hörmət elədiyi bir şəxsən. Bu nə əzabdır, bu nə müsibətdir? Şeyx Cəfər iki dəfə deyir ki, aman o qəssabın əlindən, aman o qəssabın əlindən. Deyir, yuxudan durdum, səhərin açılmasını gözlədim, getdim həmən mərhum Mirzə Şirazi ağanın yanına. Mirzə Şiraziyə deyir, yuxumu danışdım və laqeyd qalmadı o.
mənim yuxumu eşidən kimi dedi, dur həyəla. Düşdük, deyir, Nəcəfin canına, o boyda şəhərin canına. Başladıq, deyir, bütün qəssablardan, dedi axı ki, yuxuda deyib ki, aman o qəssabın əlindən. Bütün qəssabların başladıq soru-sual eləmə, nə qədər ki qəssab var Nəcəfdə, hamısının yanına getdik. Onun yanına getdik, hamısı o yaxşı dedi, bunun yanına getdik, yaxşı dedi, onun yanına getdik, dedi Allah rəhmət eləsin. Və nəhayət gəldik, çatdıq bir qəssabın yanına ki, qəssabdan soruşduq ki, sən Şeyx Cəfər adlı bir nəfəri tanıyırdın, elə Şeyx Cəfər adını eşidən kimi dedi, Allah ona lənət eləsin. Məhbub Şirazi ağa deyir, duruxdu deyir, heyrət içində ki, necə yəni? O boyda Şeyx Cəfərə sən deyirsən Allah lənət eləsin, bizim etibar yerimizdir, alimlərin sevdiyi bir şəxsdir, cəmaatın hörmət qoyduğu bir şəxsdir. Niyə dedə əşi boş verin, özüm bilərəm, mən gecə gündüz ona deyir, lənət oxuyuram və oxuyacam, ömrümün sonuna kimi oxuyacam. Deyir, biz bunu dilə tutduq ki, sən nə varsa danış, həm sənin bəlkə problemin varsa çözək, həm də o yazığın, o mərhumun ki, ağır vəziyyətdədir indi, ahirət günündə onun əli hər yerdən üzülüb, bizə ehtiyacı var bizim dualarımıza, bəlkə nəsə ona da bir köməyimiz deyilir ahirətdə. Axırı deyil, bu dedi. Dedi, mənim evimdə yetkin bir qızım var. Yetişmiş, üzr istəyirəm, ərə getməli bir qızım var. Bir nəfər elçi düşür mənim qızım üçün Şeyx Cəfərin yanına. Bizdə vardı, məsələn, qonşudan soruşuruq, oradan buradan soruşuruq, birinci ona getməmişdən qabaq. Gediblər Şeyx Cəfərin yanına, mənim qızımı soruşublar ki, o qız necədir, məsləhətdirmi ki, biz onunla oğlumuzu alaq, qohum olaq onlarla. Şeyx Cəfər də heç demə öz oğlu üçün bu qızı istəyirmiş. Qız mədəni, mərifətli, səliqəli, əxlaqlı qız olduğu üçün istəyir ki, öz oğlunu alsın. Ona görə də ki, bunlara bir təri uzaqlaşdırsın, deyib məsləhət döyür. Ki, yəni özü alsın, öz oğlu üçün alsın. Məsləhət döyür, bunlar gediblər. Gediblər, üstündən bir müddət keçib, bu Şeyx Cəfərin oğlu da gedib başqa bir qızla evlənib, ailə qurub. Onu istəyib. O gündən deyir, o gündən etibarən qızıma həmən ləkə ilə deyir, qızım evdə qaldı, həmən ləkə ilə ki, kim ki bu adamını Şeyx Cəfər deyib məsləhət döyür, mən də həmən gündən lənət oxuyuram, oxuyacam da. Görürsünüz, bircə kəlmə söz. Bircə kəlmə söz görün nələr edir, bir kəlmə söz görün insanı nə günə qoyur. Odur ki, buyururlar ki, hədislərdə buyurulur ki, bəzən kiçik bir söz ağızdan çıxır, kiçik bir söz, sən onu heç nə bilirsən. Amma bir ömür onun təsiri getmir. Bir ömür onun təsiri getmir. Odur ki, danışdığımız hər bir sözə gərək diqqət eləyək. Hər bir kəlamə gərək diqqət eləyək. Bu da ikinci nöqtə. Deməli, birinci nöqtə bu idi ki, sən eşitdin, niyə qəbul elədin? Gərək qəbul eləməyidin, gərək onun sözünü kəsəydin. İkinci, qəbul elədin, niyə müzakirəyə çevirdin bunu, niyə hamın yanına? Deyir, mən müzakirə eləmirdim, mən yerinə çatmaq istəyirdim. Ona görə getdim, bir o kişidən soruşdum, bu, sən o kişidən soruşmurdun, sən şübhə toxumun səhvsən. Güyə soruşursan, soruşmursan, sən şübhə toxumun səhvə-səhvə gedirsən. Güyə sən nəyisə həll edirsən, həll eləmirsən. Həll eləmək istəyən adam, kiminsə haqqında nəsə bilirsənsə, gedib ondan yapışar qolundan ki, mən belə bir şey hiss eləmişəm sənin haqqında. O bildi, sən bildin, Allah bildi. Başqasından niyə soruşursan? Başqasından soruşursansa, deməli nədir? Burada məqsəd var. Deməli, sənə məqsədin var ki, bunu neynəyəsən, abrın aparasan. Bu da yəqin ki, kimlərinsə göstərişi iləndir. Bu iki. Üçüncü nöqtə buyurulur ki, وَتَحْسَبُونَهُ وَحَيِّنًا وَهُوَ عِنْدَ اللَّهِ عَظِيمٌ Allah-u Teala buyurur ki, atdığınız bu addımı da kiçik saymayın, elə bilməyin ki, elə belədir. Elə bilməyin ki, elə boş şey. Nə oldu ya, adam öldürməmişim ki. İraq olsun, üzr istəyirəm, zina eləməmişim ki. Filan işi görməmişim ki. Bir kəlmə sözlə dedik də, öyrənmək üçün dedim da, yerinə çatmaq üçün dedim da. وَهُوَ عِنْدَ اللَّهِ عَظِيمٌ Sənin üçün bu heçinə gəlir. Allah qatında gör bu nə qədər böyük günahdır. Gör Allahın gözü ilə bax buna, gör nə qədər böyükdür. Allah Qurani Kərimdə dedi, Nur surəsini açın oxuyun. وَهُوَ عِنْدَ اللَّهِ عَظِيمٌ Həzrət Əli Aleyhisselam Allah hər kəsə nəsib eləsin. Nəcəb ilə şərəfə gedib ziyarət eləyək. O mübarək məzarı. Həzrət Əli Aleyhisselamın hərəminin divarında bu kəlmə yazılıb. Həzrət Əli Aleyhisselamın kəlamıdır. Əşəddu zunub mustahaffə bihi sahibu. Ən böyük, ən çirkin, ən pis günah,
ən şiddətli günahlardan biri odur ki, insan o günahını eləyə, sözü danışa, sonra onu kiçik sayar, elə belə sayar. Boş bir əşi, boş şeylər. Bir kəlmə söz dedikdə, deməmiş olaydı. Yox, olmaz. Olmaz, qardaşım. Bu hədis Nəcəf-ül Əşrəfdə Həzrət Əleyhissalamın hərəmində yazılıb divarında, kafirlərin üstünə. Həzrət Əleyhissalamın kəlamıdır. Həzrət Əleyhissalamın Nəcl-Bəlağədə bir 156-cı xütbə. 156-cı xütbədə bir kəlamı da var, Peyğəmbərin dilindəndir. Buyurur ki, Əlican bir vaxtlar gələcək, yəstəhillunna xəraməhu bişşubbəhat. Bişşubbəhat. Bir vaxtlar gələcək, cəmaat Allahın haramlarını halal edəcəklər. Şübhələr toxumu səpərək, şübhələr eləyə-eləyə Allahın haramlarını haram edir. Ayşın, nə olur be burada? Bugünlərin naməhrəmlə əl-ələ görüşmək müasirlikdir. Öpüşüb görüşmək müasirlikdir. Bu günlərin saçı açıb çiyinə töküb dalğalandırıb gəzmək müasirlikdir. Bu günlərin qısa ətəklə çıxıb şəhərdə kişilərin içində gəzmək müasirlikdir. Bu günlərin filan işlər müasirlikdir, çox dərinə getməyim. Amma nikaha gələndə şəriət qanunu ilə Allahın Qur'an-ı Kerimdə buyurduğu nikaha gələndə geridə qalmışdıq. Həzrət Əli ona görə xütbəsində bunu deyir, Peyğəmbərin dilindən. Vaxt gələcək, Allahın haramlarını şübhə yarada-yarada cəmaatın beynində deyəcəklər ki, bu halaldır. Burada nə var ki? Bu günləri, mən bunu, bu mövzuya bir dəfə toxunmuşdum. Bu günlərin 4-cü ildir mən buradayam, bu rayondayam. Niyə görə bu günlərim cavanlar hamısı baş kəsir, qan axıdır, qan tökür, zina eləyir, nə bilir, pis-pis işləri daha çox meyillidir. Hamısı nikahdan, nikahsız əmələ gələn uşaqlardır da. Nikahsız əmələ gələn uşaqlardır. 4-cü ildir buradayam, bəlkə də nə bilim, bir, nə qədər bilmirəm sayın hesabın, kəbin kəsmişik. Onun cəmi bir 20-si, 25-i olar ki, toydan qabaq gələn kəbindir. Ki bizim üçün məsələn şəri qayrından sabahların toydur, o da sabah. Sabah toydur. Əksəriyyət toydan sonra gəlirlər, əksəriyyət də uşaqla gəlirlər. Uşağı da var hələ. Həlbəttə ki, o uşaq sabah baş da kəsəcək, o uşaq sabah məsciddə qədir bilməyəcək, o uşaq sabah möminin dalıcanda danışacaq, o uşaq sabah nə bilim, istənilən pis işləri də görəcək. Vətən də qədirin bilməyəcək, torpağın da qədirin bilməyəcək, bayrağın niyə? Haramdan əmələ gəlir. Haramla yoğulub bu uşaq. Uşağın təqsiri yoxdur. O uşağın valideynindədir, onun böyüklərindədir təqsir. Bu da üçüncü nöqtə ki, mən xidmət üzə ərz edədim. Dördüncü nöqtə Allah Taala Qur'an-ı Kerimdə Nur surəsində buyurur ki, özdə 4 yerdə buyurur. Bu kəlməni 4 yerdə, Nur surəsinin 10-cu ayəsində, 14-cü ayəsində, 20-ci ayəsində və 21-ci ayəsində eyni bu kəlməni buyurur və müfəssirlərin də gözündən qaçmayıb bu kəlmə, bu söz. Nədir? Buyurur ki, وَلَوْ لَا فَضُّ اللَّهَ عَلَيْكُمْ وَرَحْمَتُهُ Yəni, mənası budur ki, ay cəmat, əgər Allahın sizə lütfi, mərhəməti olmazsa, siz həm bu dünyada bədbəxt olarsınız, həm də ahirətdə bədbəxt olarsınız. Nə olursa Allah sənə tövfiq verir onu. Bugün ibadət edirsənsə, bil ki, Allah sənə tövfiq verir. Bu günlərim sən oruç tuta bilirsənsə, bil ki, Allah sənə tövfiq verir. Bu günlərim sən bəzi işləri görürsənsə, bil ki, Allah sənə tövfiq verir. Allah sənə tövfiq verməsə, sən həm bu dünyada, həm axirə. Dən mən kiməm ki? Yox, bu mən elədim. Mən həmçilik bizi öldürüm. Olmaz. Mən belə elədim, mən o işi gördüm, mən filan işi filan elədim, getdim filan kəsinlə danışdım, filan işi gördüm. Allah tövfiq verib eləmsən də. Allah onu lütf eləməsiydi, mərhəmət eləməsiydi, sən o işi görə bilməzsin axı. Peyğəmbər-i Əkrəm boyda bir əzəmətli şəxs əgər deyirsə ki, hər gün duasında deyərdi ki, İlahi, bir anda olsa mənim öz başıma bıraxma, Peyğəmbər ha. İlahi, məni bir anda olsa öz başıma bıraxma. Peyğəmbər kimi şəxs bunu deyirsə hər gün duasında, vay mənim halıma. Dedilər, ya Rəsulallah, bəyəm sən də öz başı ola bilərsən, dedi, bəli. Misal vurdu Həzrəti Yunus əleyhissalamı. Dedi, qardaşım Yunus, Yunus Peyğəmbər, bir an öz başına bıraxıldı, balığın qarnından çıxdı sonra. 40 gün balığın qarnında qaldı. Bir an
bir an öz istədiyi kimi elədi. Düzdür, günah eləməmişdi. Bir an öz istədiyi kimi elədi, Allahın istədiyi kimi yox, balığın qarnına girdi. Lə iləhə illə ənd, Quranda ayəsi də var, Yunusiyyə duası. Oxumusuz da yəqin. Necə? Sübhanəhə indikə, denə yadımdan çıxdı məndə. Kuntu minə zalimin. Allah məni zalimlərdən qərar verdi. Zalimlərdən. Lə iləhə illə ənd, Sübhanəhə indi kuntu minə zalimin. Fəstəcəb nələh və nəccəynəhu minə ləğəmmi və kəzəlikə nuncil müminin. Salava zikir edin. Bu da dördüncü nöqtə. Beşinci nöqtəni də deyim xidmət üzrə. İnşallah Allaha tapşırım hamını. Allah Teala buyurur ki, ay cəmaat, həmən yenə də bu surədədir. Ay cəmaat, dayı indiyənə kimi eləmsən, eləmsən. Bu səhvi elədin. Töhmət vırdın, böhtən attın, ona ləkə yaxdın, buna ləkə yaxdın, onun arvadına ləkə yaxdın, bunun uşağına ləkə yaxdın, onun qızından danışdın, bunun nə bilim qonşusundan danışdın. Elədin da bir qələtdir, elədin. Allah Teala, bu qələti özüm deyirəm. Bu səhvdir, elədin. İndi söz verginə ki, da eləməyəcəm. Amma bir şərtlə, get halallığa. Biz töhməti vırırıq, danışırıq. Heç nə sayırıq, Allahın bir halallığını da almırıq ki, ay qardaş, ay bacım, bir səhvdir elədim, məni bağışla. O dediyi, mən də inandım, mən də danışdım, amma səhv eləmişəm. Nə qədər ki, o halallığını almayıb, qiyamət gününə qalsa ondan da pis olacaq. Qiyamətə qalsa ondan da pis olacaq. Buyurur ki, Allah Teala buyurur ki, yaizukumullah, mən sizə bir möizə eləyim, mən sizə bir nəsihət eləyim. Ən təudu limithihi əbədən in kuntum müminin. Söz verginən ki, bir də belə səhvlər eləməyəcən əgər imanın varsa. Əgər iman sahibisənsə denən ki, bir də belə eləməyəcən. Bəs deməli, Allah Teala böhtan haqqında danışır, sonra 5 nöqtəni deyir. Bir, niyə qəbul elədin o böhtanı, o sənə dedi, sən niyə qəbul elədin? İki, niyə başqalarına getdin yaydın onu? Üç, atdığım bu addımı niyə kiçik saydın? Əslində olub adam öldürməmişik ki, bir söz də demişik. Üç, dörd, Allahın lütfü mərhəməti olmasa, mən heç kiməm, nə edirəmsə Allahın lütfündən edirəm və beş, tövbə et, halallıq al və bir də bir belə iş tutma. Allaha ant verək bu gözəl ayın xatirinə, Allaha ant verək mübarək Rəcəb ayına, Allaha ant verək Peyğəmbər Əkrəmin Allah dərgahında olan, Allah qatında olan hörmətinə. Allaha ant verək Əhl-i Beyt əleyhissalama. Allaha ant verək Qur'an-ı Kərimə. Allah bizləri kimlərəsə ləkə yaxanlardan qərar verməsin. Allah bizlərə tövbə-i nəsuh qismət eləsin inşallah. Allah axır aqibətimizi xətmi bir xeyr eləsin inşallah. Və dualarımızın qəbulu üçün Peyğəmbər və Ali Peyğəmbərin gül cəmalına salavat zikr edək.